Mən bir dəfə ayrılmaq qərarına gəldim. Bezdim də. Hamilə idim. Üzr istəyirəm. Baldızım qayıtdı ki, kəltoş. Ay Allah, keç günahımdan. Uşağı qoyub gedəcəksən. Yox, uşağı aldırıb gedəcəksən. Dedim de, ala, zizət çıbatuzik, yala. Sən dedim, ayrılıb gəlmişsin. Uşağı nöşə aldırıb gəlmədin. Eliyirəyə qaldı. Dedim, canıva azizlər, əbə ə. Başımda da tük yoxdur, yapışım, sürüyüm səni. Deyəsən, dedim, sakit durdun, başıma çıxdın, ha. Səni, dedim, bir dəfə sürüyərəm, ikinci ehtiyac qalmaz. Anar gəlsin, deyəcəm, dedim, tez ol, tələs. Biraz tezdir anərə. Hürə-hürə getdi, oturdu otağında. Əvvəl cavab qaytarmırdım, axır-axırda sıçırdım ağızlarına. Söyüşüm biri bir qəpikdən. Bilirsən nələr deyirdim onlara, matları quruyurdu ki, ay Allah, bu nə həyatsızıymış. Hörmət qoyanda adamı gəlib başına çıxırlar. Elə bilirlər, gəlin bunlardan qorxur. Amma gəlin onlara cavab qaytaranda hörmətli olur. Biləsiniz. Bunu mən sizə deyirəm, çünki gözüm